keçirilməsi haqqında çox sayda qan ləkələnmiş foto şəkillərə və yaxınları tərəfindən verilmiş şəhərlər olmaqda davam boğaz ailəsində bıçaq xəsarəsi barəsində həbs qətimkan tədbiri seçilir. Cinayət məcəlləsinin 120.1-ci qəsdən adam atırma maddəsi ilə tam sübut edilir. sentyabrın 18-də 46 yaşlı Rəhman Osmanov tüfəngdən açdığı atəşlərlə qaynatası və qaynanasını güllələyib. Aldığı xəsarətdən Sona Yunusova hadisə yerində ölüb. Bəlkəs Yunusov ağır vəziyyətdə Xaçmaz rayon mərkəzi xəstəxanasına çatdırılıb və orada dünyasını dəyişib. Ağır cinayəti törədən şəxs könüllü polis bölməsinə təslim olub. 2020-ci il sentyabrın 18-i səhər saat 7 radələrində Rəhman Osmanov Xaçmaz rayon polis şöbəsinin yalama polis bölməsinə könüllü təslim olaraq odlu silahdan açdığı atəşlərlə qaynatası və qaynanasını öldürdüyünü etiraf edib. Bəlkəs Yunusovun adına təqdim olunmuş tibbi sənədə əsasən o sentyabrın 18-i saat 07:45-də döş qəfəsinin dəlib keçən güllə yarası diaqnozu ilə Xaçmaz rayon mərkəzi xəstəxanasının cərrahiyyə şöbəsinə daxil olub. Göstərilən reanimasyon tədbirlərə baxmayaraq, xəstə saat 08:40-da dünyasını dəyişib. Rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.2.7-ci 2 və ya daha çox şəxsi qəsdən öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Rəhman Osmanov 1974-cü ildə Xaçmaz rayonunun Seyidli kəndində anadan olub. Əvvəllər məhkum olunmayıb. Təyin olunan məhkəmə tibbi ekspertizaların reylərinə görə Sona Yunusovanın və Bəlkəs Yunusovun ölümlərinə aldıqları güllə yaraları nəticəsində baş vermiş kəskin qan itirmə səbəb olub. İstintaqla müəyyən edilib ki, Rəhman Osmanov qeyri-rəsmi arvadı Könül Yunusovanın onu tərk edib atasının evinə getməsi ilə əlaqədar qaynatası, qaynanası və qaynını günahkar bilib. Sonuncuların onun ailə daxili işlərinə müdaxilə edərək həyat yoldaşını ondan ayırıb öz evlərinə apardıqları üçün qisas niyyəti ilə onları öldürmək qərarına gəlib. Bu məqsədlə avqust ayında yaşadığı Seyidli kəndindəki evin heyətində mərhum atasından qalmış 16 kalibrli ov tüfəngin lüləsini kustar üsulla kəsib ilkin təyinatını dəyişdirib. Sentyabrın 18-i səhər saat 6 radələrində yüngül dərəcəli sərxoş vəziyyətdə qaynatasının Ləcət kəndində yaşadığı evinə gedib. Əvvəlcə odlu silahdan yaxın məsafədən qaynatasına, ardınca da qaynanasına atəş açıb. Bununla da hər ikisini xüsusi amansızlıqla qəsdən öldürüb. Daha sonra vahid niyyətini başa çatdırmaq məqsədi ilə yaxınlıqda yaşayan qaynı Cavid Yunusovun evinə yollanıb. Evin giriş qapısı bağlı olduğundan fiziki güc tətbiq edərək qapını zorla açmağa çalışıb. Amma qapını aça bilmədiyindən tüfəngdən pəncərəni nişan alaraq iki dəfə atəş açıb. Qırmalar Cavid Yunusova dəymədiyindən Rəhman Osmanov qəsdən öldürməyə yönəlmiş əməlini iradəsindən aslı olmayan səbəbə görə başa çatdıra bilməyib. İş üzrə dindirilmiş Rəhman Osmanov bildirib ki, 1999-cu ildən qeyri-rəsmi Ləcət kənd sakini Könül Yunusov ilə yaşayıb. Onların qızları ailə həyatı qurub və hazırda qonşu kənddə yaşayır. 2020-ci il avqustun 23-də evdə olmadığı vaxt qaynanası Sona Yunusova və böyük qaynı evinə gəlib, ondan xəbərsiz arvadını öz evlərinə aparıblar. Bununla əlaqədar Cavidə dəfələrlə zəng etsə də sonuncu zənglərinə cavab verməyib. Bir neçə gün könülün evə gəlməsini gözləyib, amma o geri qayıtmayıb. Buna görə bu məsələyə bir dəfəlik son qoymağı qərarlaşdırıb. Əsas günahkarlar qaynatası, qaynanası və qaynı olub. Həmin şəxslər daim onun daxili işlərinə qarışaraq ailəsini dağıtmağa çalışıblar. Tüfəngin lüləsini kəsməkdə məqsədi onu çantada rahat daşımaq olub. Sentyabrın 18-i gecə saat 3 radələrində içkili vəziyyətdə silahı və 8 ədəd patronu qara rəngli idman çantasına qoyub, qaynatasının yaşadığı evə yollanıb. Evin qarşısında tüfəngi və patronları çantanın içərisindən çıxarıb, bir neçə saat həyətdəki talvarın altında oturub,
onların yuxudan oyanmasını gözləyib. Saat 6-da ikinci mərtəbəyə qalxıb, kiçik qayını Firuzun yatdığı otağa keçib. Firuzu yuxudan oyadıb, bacısının harda olduğunu soruşduqda, qayını onun evdə olmadığını deyib. Firuzdan sigaret alıb, yenidən heytə düşüb. Üçü yarısı gəlmişəm gecə burada. Gəlib belə, o da düşüb maşından, gəlib, girmişəm bu qapıdan içəri. Girmişəm içəri. Tək gəlmişəm? Tək, tək. Hə, həm vaxtında o bəndə nə olur? Əlində sonka, sonka atdım bura, içində silahım. Silah nə silah idi? Boş 50-16, abrez. Kimin silahıdır, kimin məhsusunuz? Atamdan qalandır. Hansı icazı sənədi var, onun bilmirəm, qeydiyyəti var? Bilmirəm, bilmirəm. Özün qeydiyyət eləməmsən ki? Yox. Nə məqsədlə gəlmişdin bu evə? Gəldim bulan, söhbət deyib. Bu ev kimin evidir, kimlər yaşayır buyur? Bu həyət... Qaynatam görəm, keçmiş. Gəldim, deyib, barışaram da bulanı, bir söhbət deyərəm. Gördüm, yox, üstümə gəldilər. Buradan gəldin, girdin sən? Gəldim, getdim, oturdum nəfəs altında. Gördüm, işıq açdı, çıxdım yuxarı, qayınım da tam otağa tanıyırım. Qayınım da bir düşüyə bir sigaret çəkdi. Düşdüm, bir sigaret çəkdim. Qalxdın evə, hə? Düşdüm, sigaret çəkdik. Mədim ki, bacımı dorğuz, söhbətləyim ona. Birinci mərtəbədə qalan arvadının valideynlərinin otağına daxil olub, könülün harada olduğunu soruşub. Onlar qızlarının başqa yerdə olduğunu söylədikdə hər ikisinə iradını bildirib. Əvvəlcə qaynatasının, sonra da qaynanasının sinəsinə yaxın məsafədən atəşlər açıb. Səsi eşidən arvadı otağa daxil olub və yerə yıxılmış ata-anasını görüb. Firuz könülə dərhal qaçmasını bildirib. O moment gördüm ki, açdılar qapı, qapı açıldı bu qapı. Qapı açıldı, mən girdim içəri. Kim açdı qapını orada? Bilmirəm, kansı açmışdı qapını, açılmışdı qapı. Girdim içəri. Gedək. Saat neçədə olmuşdu bu? 5-ə qalardı, 5 olardı beləncə, çox da olmaz idi, gec də olmaz. Səhər yaxın. Görsət. Girdim içəri. Suna qalın burada idi. Dedim ki, çağır, ola otağı yatır, dedim ki, çağır. O mən çıxıb, külüb çıxıb bayıla. Dedi ki, yoxdur burada, Bakıya çıxıb, Bakıya göndərmişim malcı, yalanma. Sonra o momenti yollaşı çıxdı burada. Çıxdı, mən də bak, düz buradayım. Bak, burada durmuşam. Çıxdı, yumruq attı mənə, başladı sünni, mən çəkildim qala. Kim yumruq attı? Bir kəs. Mən çəkildim, təxmini bir kəs. Qaynatası. Hə, bura. Təxmini çəkildim, durdum burada mən. Kişi burada idi, arvad doğurdu. Başladılar sürməyə zaten üzümü saxlaya bilmədim. Birinci kişiyi vurdum, sonra da arvadı. Vurdum, sərdim bir yerə. Vurdum, nəyinə vurdum? Tüfəyini, silahımla. Neçə dəfə atış açdın? Hələsinə bir dənə, donuz gülləsi. Bir güllə ilə? Hələsinə, bəli. Birinci onu vurdum, ona görə ki, o mənə əli qol atırdı. Birinci onu vurdum, sonra arvadı vurdu. Arvadı niyə vurdu? Arvad da söyüşdü, arvad da gəldi. Arvad yəni qaynandı, hə? Adı deyil qaynanam, getdilər ala qara torpağa. O pişim ikisini də vurdum. Vurdum, getdim ora. Qapı bağlı idi, o MK ilə. Burada, ya başqa adamlar var idi burada? Burada, Könül var idi, daşı getdi, Firuz da var idi. Könül yoldaşıdır da? İydi. Bir də kim var idi burada? Oğlu, Firuz. Hə, sonra, ola neyədi bəs? Firuz qaldı burada. Hə. Könül qaçdı. Sənə mani olmadı o? Heç bir mühəm... Əli tuxanmıyım bunu, əli tuxanmıyım mən, heç bir. Mən orada idim, o orada idim. Sonra neylədi? Sonra Firuz qaldı, bunu mən getdim o iki evə. Evdən çıxıb arvadının arxasınca gedib. Təxminən 60 metr aralda böyük qayını Cavidin yaşadığı evin yanına çatıb. Könül qaçaraq evə daxil olub və qapını arxadan bağlayıb. Güc tədbiq edib, tutacağı özünə tərəf dartsa da qapını aça bilməyib. Silahdan evin pəncərəsinə iki dəfə atəş açıb. Həmin vaxt evdə Cavid, onun arvadı, uşaqları və könül olub. Gəldim burana, çıxdım pilkanlardan. Gəl.
Ha, bu evə niyə gəldin? Çıxdım burana, çıxdım, mənim Cavid lazım idi. Çıxdım bura, əl attım, buloçka da əgirdi, bir gün dəyişiblər bəlkə. Buloçka əgirdi, qapına çəmirməm, işte demiş dəçəli, düşdüm aşağı, açdım darvazanı, çıxdım bayra. Sen, bu oradan da iki patron attım ev içine. Ne məqsədən attın içeri? Əsəbim soysun da attım, orada bilirəm hiç kimi işine degen de gelir. Attım əsəbim soysun, çıxdım getdim. İki patron da asfaltta attım. Harada? Düz asfaltı üstündə, havaya. Havaya niye attın be? Attım da dedim birisim soysun. Aparlı silahı demir yok, polisin izle bak. Bu evə gəlməkdə bu əsas məqsədin nəyidir? Mənə Cavid lazım. Tapsaydı, neyin? Cavid neyin demiştin sen? Əsəbiydim, ondan da əsəbiydim. Burada anasının yolunda idi. Mən vuran olsun, Firuzu vuran. Mən Firuzu dedim, çekin gidelim, senin işim yok. Birinci Firuzu vuran. Vurma. Firuzu bu evde hiçbir təqsir yok. Firuz tamamen başka şahdı bu evde. Bu hadisənin bu əsas səbəbi nəyidir? Əsas səbəbi başka cür bunu həll eləmək olmazdır. Mən yenə gəldim, dedim ki, çıxıb gidək biz. Mən birli daşdım. İnsan kimi daşdım. Vuran adam gəlib tarif vurar, düzdür. Ama ben gəlib naxıdı vurmadım. Ben dedim ki, insan kimi. Biz bu evə tüfəklə gəlməyin məqsədi. Dedim, ben qorxusun bunları da qorxusun bunları. Qorxusun bunları, alıp yoldaşım çıxıb gidiyorum. Bundan sonra hadisə yerindən uzaqlaşıb, Ləcət kəndindəki dəmir yol stansiyasına gedib, orada qarşısına çıxan polis əməkdaşlarına törətdiyi hadisə haqda danışıb. Silahı və qalan patronları onlara təhvil verib. Birazdan digər əməkdaşlar gəlib, onu polis bölməsinə aparıblar. Zərər çəkmiş şəxsin hüquqi varisi Firuz Yunusov ifadəsində göstərib ki, qətlə yetirilmiş şəxslər onun valideynləri olub. Yeznəsi Rəhman Osmanov son illər mütəmmadi spirtli içki qəbul etdiyi üçün arvadı könüllə aralarında münaqişələr yaranıb. Bu səbəbdən bacısı bir neçə dəfə küsüb, ata evinə gəlib. Lakin ailə üzvləri onları barışdırıblar. Rəhman üzrxahlıq edib, könülü evinə aparıb. 2020-ci ilin avqust ayında bacısı anasına zəng edərək, Rəhmanın onu incitdiyini və vəziyyətin artıq dözülməz olduğunu deyib. Anası bu barədə qardaşı Cavidə xəbər verəndən sonra Seyidli kəndinə gedib, könülü öz isteği ilə ata evinə gətiriblər. Bacısı ikinci mərtəbədəki otaqda qalıb. Sentyabrın 18-i səhər saat 6 radələrində yatarkən yeznəsi qaldığı otağa daxil olaraq onu yuxudan oyatıb. Könülün Rəhmanı görmək istəmədiyini bildiyi üçün ona yalandan bacısının evdə olmadığını deyib. Rəhman ondan siqaret alıb çölə çıxıb. Çox keçmədən heyətdən səsküy eşidib birinci mərtəbəyə düşüb. Osmanovun tüfəngdən atəş açıb ata-anasını vurduğunu görüb. Silahı əlindən almaq istədiyi də Rəhman yaxınlaşmamasını, əks halda onu da vuracağını deyib. İçəri girən bacısı valideynlərini qan içində görüb qorxaraq qardaşı Cavidin evinə qaçıb. Rəhman qardaşının evinə atəş açıb gedəndən sonra o qapını döyüb Cavidə çölə çıxmalarını deyib. Qardaşı ilə birlikdə ata evinə qayıdıblar. Cavid Daxili İşlər Nazirliyinin 102 xidmətinə və təcili tibbi yardıma zəng edərək məlumat verib. Yoxladıqda atası hələ sağ olub. Tibbi yardım briqadası atasını xəstəxanaya çatdırsa da, həkimlər onun həyatını xilas edə bilməyiblər. Həmin gün valideynlərini kənd qəbistanlığında dəfn ediblər. Şahid Könül Yunusova ifadəsində göstərib ki, yoldaşı Rəhmanın ona qarşı etdiyi zülümlərə tab gətirə bilməyib, bir dəfəlik ayrılmaq qərarına gəlib. Telefonla anasına zəng edərək həyatından bezdiyini, belə gedişlə özünə qəsd edəcəyini söyləyib. Gəlib onu öz evlərinə aparmalarını xahiş edib. Onlar gələnə kimi əşyalarını hazırlayıb. Həmin vaxt əri evdə olmayıb. Sentyabrın 18-də səhər Rəhman evlərinə gələrək valideynlərini qətlə yetirib. O hesab edib ki, qardaşı Cavidin evinə çatıb gizlənməsəydi, yoldaşı onu da öldürəcəkdi. Çünki otaqda döşəmədə uzanmış ata-anasını görəndə Rəhman ona baxaraq tüfəngi
tüfəngə növbəti patronları yerləşdirməyə başlayıb. Məhkəmə psixoloji ekspertizasının rəyinə görə Rəhman Osmanovun hərəkətləri Cinayət Məcəlləsinin 21-ci anlaqsızlıq maddəsinin təsiri altına düşməyib. Cinayət əməlini törədərkən o, affekt vəziyyətində olmayıb. Məhkəmə iclasında Rəhman Osmanov ittiham üzrə özünü təqsirli bilərək əməlindən peşman olduğunu qeyd edib. Zərər çəkmiş şəxsin hüquqi varisi təqsirləndirilən şəxsə ağır cəza təyin olunmasını istəyib. Məhkəmə nəticəyə gəlib ki, Rəhman Osmanovun Cinayət Məcəlləsinin 120.2.4-cü xüsusi amansızlıqla qəsdən adam öldürmə, 120.2.7-ci iki və ya daha çox şəxsi qəsdən öldürmə, 29, 120.2.7-ci iki və ya daha çox şəxsi qəsdən öldürməyə cəhd, 228.1-ci qanunsuz olaraq odlu silah əldə etmə, satma və ya gəzdirmə və 229.1-ci qanunsuz olaraq odlu silah hazırlama maddələrində nəzərdə tutulmuş cinayət əməllərini törətməsi tam sübuta yetirilir. Ona qanunla müəyyən edilmiş qaydada cəza təyin edilməlidir. 2021-ci il avqustun 6-sında Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Rəhman Osmanov 20 il müddətinə azadlıqdan məhrum olunub. 2022-ci ildə Sumqayıt Apellyasiya Məhkəməsinin qərarı ilə hökm dəyişdirilib və ona ömürlük cəza təyin edilib. March 21, 23:23 Buzovna qəsəbəsində Gülər Salamovanın meydinin yaşadığı evdə aşkar edilməsi barədə Xəzər rayon prokurorluğuna məlumat daxil olub. Aparılmış ilkin araşdırma ilə Hacıağa Salamovun mübahisə zamanı qızının əzələsinə şprisə doldurulmuş narkotik vasitə heroin vuraraq qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Xəzər rayon 2-ci polis şöbəsi məsul növbətçisinin 22 mart 2021-ci il tarixli raportundan görünüb ki, saat 22:04-də Hacı Ağa Salamov Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng vuraraq qızını öldürməsi və hazırda hadisə yerində olması barədə məlumat verib. Baxış keçirməsi protokolundan görünüb ki, hadisə yeri Buzovna qəsəbəsi, dəniz döngəsi, yeni yaşayış massivində yerləşən nömrəsiz fərdi evdir. Divanda uzanmış vəziyyətdə 1985-ci il təvəllüdlü Gülər Salamovanın meydi aşkar edilib. Hadisə yerindən götürülmüş 5 milliqramlıq boş şprisin içərisində kustar üsulla hazırlanmış narkotik vasitə heroinin izi tapılıb. Xəzər rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Məhkəmə tibbi ekspertizasının rəyinə görə Gülər Salamovanın ölümünə boyun üzlərinin əllə sıxılması nəticəsində baş vermiş mexaniki asfiksiya səbəb olub. Qanında tiryək qrupuna aid olan alkaloid aşkar edilib. Daxili İşlər Nazirliyi Baş Əməliyyat Statistik İnformasiya İdarəsindən verilən tələbnaməyə əsasən Hacı Ağa Salamov 1960-cı ildə Bakı şəhərində anadan olub. Sabunçu rayon xalq məhkəməsinin 1998-ci il tarixli hökmü ilə köhnə redaksiyada Cinayət Məcəlləsinin 95-ci qəsdən adam öldürmə maddəsi ilə 9 il, Xəzər rayon məhkəməsinin 2013-cü il tarixli hökmü ilə Cinayət Məcəlləsinin 234.1-ci satış məqsədi olmadan qanunsuz olaraq narkotik vasitələri və ya psixotrop maddələri əldə etmə və ya saxlama maddəsi ilə 1 il 6 ay müddətinə azadlıqdan məhrum olunub. İstintaqla müəyyən edilib ki, March 22, 19:00 Hacı Ağa Salamov insanı həyatdan məhrum etməyə yönələcək əməlinin ictimai təhlükəli olduğunu dərk edərək qızı Gülər Salamovanı yerə yıxıb və əllərini tutub. Şprisin içərisinə doldurduğu heroini inyeksiya yolu ilə övladının sol bazu əzələsinə yeritib. Lakin qızının narkotik vasitənin təsirindən ölmədiyini, müqavimət göstərib qaçmaq istədiyini gördükdə əlləri ilə boğazından tutub onu boğub. Bu hərəkəti ilə Hacı Ağa Salamov zərər çəkmişi qəsdən öldürüb. İş üzrə dindirilmiş Hacı Ağa Salamov bildirib ki, qızı Gülər 2007-ci ildə Eldəniz adlı qohumları ilə ailə həyatı qurub. Nikahdan 3 övladları dünyaya gəlib.
təxminən 6-7 il Rusiyada yaşayıblar. Kürəkəni orada ticarətlə məşğul olub. 2015-ci ildə Bakıya qayıdıblar. 2018-ci ildə Eldəniz yenidən işləmək üçün Rusiyaya gedib. Hadisədən bir il əvvəl Gülər Maştağa qəsəbəsində özəl məktəbə qədər təhsil müəssisəsində tərbiyəçi işləməyə başlayıb. 2020-ci ilin noyabr ayında qızının əxlaqsızlıq etdiyini, kiminləsə yaxın münasibət qurduğunu eşidib. Övladına dəfələrlə belə hərəkətlər etməməsini, üç övladı olduğunu qəsəbədə ailələrini tanıyan insanların haqqında xoşa gəlməz ifadələr işlətdiyini deyib. Lakin Gülər sözlərinə qulaq asmayaraq, şəxsi həyatını istədiyi kimi yaşayacağını bildirib. Qızına nəzarət etmək üçün həyat yoldaşı və oğlu ilə birlikdə onun evinə köçüblər. Kənar şəxslərlə münasibətdə olmasın deyə telefonlarını alaraq gizlətib. 2021-ci ilin yanvar ayında Gülər evdən qaçıb. Bununla bağlı polis şöbəsinə məlumat verib. Növbəti gün qızı tapılıb. Harda olduğunu soruşanda Gülər ona qoyduğu qadağalardan bezdiyini, bu səbəbdən sakitləşmək üçün rəfiqəsigildə qaldığını söyləyib. Martın 22-sində qızı paltarlarını götürüb bir dəfəli evdən çıxıb getmək istədiyini deyib. Narkotik maddəni qoluna vursa, bunun təsirindən öləcəyini düşünüb. Həyətdə yerləşən töylədə 1 qram çəkidə olan narkotik vasitəni alışqanla isidərək mayəni şprisin içinə çəkib hazır vəziyyətdə saxlayıb. Sonra arvadına qızı ilə təkbətək söhbət etmək istədiyini və Şüvəlan qəsəbəsində yerləşən öz evlərinə getməsini deyib. Qonaq otağına keçib, şprisi masanın üzərindəki süfrənin altına qoyub, sonra isə Güləri yanına çağırıb. Qızının boğazından tutub, sol qolunu burub və cəld götürdüyü şprisi əzələyə vurub. Əlbəyaxı olublar, Gülər üzünə xəsarət yetirib və barmaqlarını dişləyib. Əlləri ilə boğazından tutub sıxıb və bir neçə dəqiqədən sonra artıq tərpənmədiyini görüb. Qızı narkotik vasitənin təsirindən ölməyib. Güləri qonaq otağında yerləşən divana uzatıb və təxminən 2-3 saat yanında oturub, ağlayıb. Saat 23 radələrində 102 xidmətinə zəng edərək törətdiyi hadisə barədə məlumat verib və polisə gedib təslim olub. Zərər çəkmiş şəxsin hüquqi varisi Nəzakət Salamova ifadəsində göstərib ki, təxminən 2 il olar ki, kürəkəni həm işləri, həm də karantin rejimi ilə əlaqədar Bakıya gələ bilməyib. Buna baxmayaraq, hər ay ailəsinə pul göndərib. 2020-ci ilin payız aylarında qızı maddi ehtiyaclarını ödəyə bilmədiyini, həyat yoldaşının az məbləğdə pul göndərdiyini bildirib. Buna görə o kürəkəni ilə əlaqə saxlayıb və ondan ailəsinə hansı məbləğdə pul göndərməsini dəqiqləşdirib. Kürəkənin söylədiyi məbləğlə qızının dedikləri üst-üstə düşmədiyindən şübhələnərək övladını sorğu-sual edib. Çıxılmaz vəziyyətdə qalan Gülər ərinin göndərdiyi pulları İlkin adlı taksi sürücüsünə borc verdiyini bildirib. Sonradan qızının həmin şəxslə yaxın münasibətdə olduğunu öyrənib. Əri Hacı ağa bundan xəbər tutduqdan sonra söhbət edib Gülərə üç uşağının olduğunu, onların taleyini düşünməsini və əxlaqlı həyat tərzi sürməsi barədə öyüd nəsihət verib. Lakin qızı qəti şəkildə onun sözlərinə əhəmiyyət vermərək ilkini sevdiyini və həyat yoldaşından boşanacağını deyib. Gülərə ilkinin onu aldatdığını, borca götürdüyü pulları ələ keçirmək məqsədi ilə onunla yaxınlıq etdiyini söyləyib. Qızını iş yerindən çıxararaq, həyat yoldaşı və oğlu ilə birlikdə onun evinə köçüblər. Çünki İlkin dəfələrlə gecələr onlara gələndə nəvələri zəng edib bu barədə ərinə və ona xəbər veriblər. 2021-ci ilin yanvar ayında qızı evdən qaçıb. Bir gecə İlkinin yanında qaldıqdan sonra səhər tezdən əri Güləri evə gətirib. İkinci dəfə martın 16-sında qaçaraq bir həftə geri qayıtmayıb. Kürəkəni yoldaşının evdən qaçdığını bilib, uşaqları əmisi arvadının yanına göndərib. Ayın 22-sində ərinin tapşırığı ilə Şüvəlan qəsəbəsindəki evlərinə gedib. Bir müddətdən sonra Hacı ağa zəng edərək Güləri öldürdüyünü bildirib. Şahid İlkin Bayramov ifadəsində özəl şirkətdə menecer vəzifəsində işlədiyini göstərib. 2020-ci ilin may ayında taksi fəaliyyəti ilə məşğul olarkən Gülər Salamovanı
sifariş əsasında Maştağı qəsəbəsində yerləşən tədris mərkəzindən yaşadığı ünvana aparıb. Bundan sonra bir neçə dəfə də sifariş əsasında onu lazım olan yerlərə aparıb gətirib. Aralarında yaxın münasibət yaranarkən Gülər ona boşandığını və üç övladı olduğunu deyib. Maddi imkanı yaxşı olmadığından Gülər anasının dayısı qızından və digər qohumlarından müxtəlif vaxtlarda 18 min manata yaxın borc pul alıb ona verib. 2020-ci ilin noyabr ayında borcu gec ödədiyinə görə qohumu gəlib hər şeyi Gülərin valideynlərinə danışıb. Həmin söhbətdən sonra o qadının rəsmi boşanmadığını, ərinin Rusiyada işlədiyini bilib. 2020-ci ilin yanvar ayında Gülər evdən qaçıb. Növbəti gün şəhər istiqamətində hərəkət edərkən Mərdəkan qəsəbəsində qadının piyada getdiyini görüb. Dayanıb Güləri maşına eləşdirib və aparıb atasına təhvil verib. Qadın valideynlərinin ona təzik göstərdiyini, buna görə evdən qaçaraq rəfiqəsi gildə qaldığını söyləyib. Axırıncı dəfə, martın 16-sında Gülər zəng edib, atasının onu döydüyünü, bu səbəbdən də polis şöbəsinə ərizə yazmağa getdiyini deyib. Şahid əlavə edib ki, qadının evində heç vaxt gecələməyib. Bir neçə dəfə evə bazarlıq edərkən, ona torbaları aparmaqda köməkli edib. Gülər əxlaqsız həyat tərzi sürməyib, işləyərək məvacib alıb və uşaqlarına baxıb. Gülər Salamovaya məxsus mobil telefona baxış zamanı iş üçün əhəmiyyət kəsb edən hər hansı məlumat aşkar edilməyib. Məhkəmə hesab edib ki, Hacı Ağa Salamovun əməlləri düzgün olaraq Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə və 234.1-ci satış məqsədi olmadan qanunsuz olaraq narkotik vasitələri və ya psixotrop maddələri əldə etmə və ya saxlama maddələri ilə tövsif olunub. O, həmin maddələrlə təqsirli bilinməli və cəzalandırılmalıdır. 2021-ci il sentyabrın 8-də Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Hacı Ağa Salamov cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 9 il 6 ay müddətinə azadlıqdan məhrum olunub.